Bodyston'da nasıl insan sağlar? Sağ ol, insan. Sağ ol, çok sağ ol. Ben de başlayalım. Sağ ol. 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 Minnettarım ki, beni kullanacak. Minnettarım ki, beni yerime kaydar. Geleceği. Sağ ol. Hoş günlere gelin, sağ olun. Çok sağ olun. Sağ olun. Çok sağ olun. Çok sağ olun. Orada varsın, orada genel olarak. Sağ olun. Maçı halletmeden terebesi yaptım. Çok yaxşı. Terebelerin adından deyelim demek istiyorum ki sizinle fəxr edeyim hamı. Sağ ol, salam sürün. Sağ ol. Terebe yoldaşlarına. Çok sağ ol. Bura çok böyle mühteşem bir turizm mərkəzi ola bilər. Bir de ki, Füzuli Havalimanı artık var. Füzuli'den buraya indi yol da çekirik. Füzuli Hadrut 20 dəqiqəlik yol olacak. 4 zolağlı. Çok güzel yollar çekirik. Bəli, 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 bəli. 61-ci ildə tikilmişdir burada. Mədəniyyət evi olub. Bəli. Burada Ağabey Mələk Arslanov mülkü olub. Çox gözəl asfalt da, belə heç müəttəl qalası şeydir. Qısa müddətdə elə bil ki biz başqa bir kəndə gəldik. Yox, hələ bu müvəqqətidir bu. Əsaslı işlər bundan sonra görüləcək. Ama evləri görürsünüz. Bütün evlər belə bir yarı dağılmış vəziyyətdə. Biz nevi yandırımla okuyoruz. O tarafta yandırım. Azerbaycan ne evler yandırımla? Bu mektep olur. Evler, mektep yanında da bahçe. Ne yapıyorsunuz? Ben bu mektepte oldum. Ne? Bey, burada da Melik Aslanov'un. Babu bu. Benim babam. Buradan bura mektebe geldi. O da Sadık Bey'in evidir. Bu Mahmut Bey Melik Aslanov'un evidir. Hansı bu? Bu ev bir bey. Ermeniler onu seçmezler, yaşayırlar. Ne yapacağız? Buradan mektep 1885. yıl oldu. Bilir abi, geldi. Biz Sarıcamızdan 125 yıllık mektebi 2014'de geldik. Ermeniler de var. Bir yaxşı sözünüz, bulaqlar da quruyub. Hamısı qurumuş. Bulaq quruyub. Burada da var idi. Bəli, bəli. Yukarıda bulaq quruyub. Bunlar nə gün də yaşayırlar. İndi buna baxsınlar, təkcə ermənilər utanmasın. Erməniləri müdafiə eləyənlər də utansınlar. Bax, buna baxıb utansınlar. Burada xüsusi bir iqlimi var. Bax, burada gəlirsən, heç bir səs də yox. Mən birinci dəfə gələndə böyle baxırdıq. Tamaşa edirdik. Gözəl mənzərələrdir. Belə taşlar oxuyur. Gözəl. Güllər, sakitlik, elə bir ki cənnət bir yer. Burada ərazidə maraqlıdır. Abidələrə çox qiymət verirsiniz. Xocavəndin bir hissəsində Dədə Qorqud dastanlarından bağlı Qaraca çobanın qəbri var.
Qaraçuq dağı var və dastanın adı keçir Qaraçuğun aslanı Salur Qazandan danışanda. O qəbri bu ərazidədir. Nərgiz səfəri. Nərgiz səfəri var. Onu Xocavənd qoruyub saxlamışdı. O vaxt onlar vermədi. Onlar gəlir. Aprel ayının 1994-cü il. Çox belə müqəddəs. Tuğun ümumiyyətcə bu bərpa konsepsiyası ayrıca tutulur. Ondan sonra təqdim olunacaq. Onlar da dağıdırlar. Yani bu Azərbaycanların evləri olur. Yalnız Azərbaycanlar. Dağlanlar hamısı Azərbaycanların ki. Bu aşağıdakı ev. Bu mənim müəllim. Və həmin müəllim Sovet-Alman müharibəsində döyüşmüş, partizanlara qoşulmuş. Haqqında hətta Fransa prezidentinin məktubu olan, təşəkkür naməsi olan bir müəllim. O da məktəb aşağıdakı sonra tikilmişdi. Ulu Öndər gələndən sonra, 69-cu gələndən sonra, Dağlıq Qarabağın bütün Azərbaycan yaşayış məntələrində ən müasir tipli məktəblər tikilib. Bütün yaşayış məktəblər tikilib, mədəniyyət evləri tikilib. Ondan sonra ona kimi məktəblər çox bərbat idi. Çox bərbat. Məktəblər Azərbaycan məktəbləri çox. Cənab Prezident, mən özüm istəyirəm, mən şairəm. Və siz mənə Azərbaycanın əməkdar jurnalisti adı vermişsiniz. Və mənim bu günlərdə yazdığım şeirin son bəndi belədir ki, İndi xoşbəxtliklə dolub indi baxışlar. Zəfər yaşadır bu anları. Bizim dilimizdən qopan alqışlar sizə duası da Azərbaycan. Sağ ol, sağ ol. Çox sağ ol. Gəlin şəkil çəkdirək. Bərabər. Siz deyirsiniz o təzə fikri, bax o üstdəki. Bəli, bəli. Qıraqların hamısını xaçlar da dəyişdirirlər. Bəli, bəli, bəli. Hamısı bula, o köhnə daşlarla uyğun gəlir fikir versin. O xaç günərliyi, o keçmiş o Çakori kəndindəki kilisəli həmçinin. Onun o giriş hissəsini yeni daşlarla onunla hamısı da saxta. Tarix boyu elə edin. Ancaq bunu sübut etmək çox da çətin deyil. Alimləri gətirəcək, beynəlxalq ekspertləri gətirəcək. Lahıq çox gözəl bərpa olunub. Bir muzey kimi bərpa olunub. Bax, o tipdir. Məsəl üçün, Baskal kəndidir, Gərdim kəndidir. Mən göstəriş vermişik, xüsusi sərəncam da imzalandı. Orada tarixi, mədəni abidə kimi qorunacaq. Tux da o səviyyəli yəni tarix baxımından çox belə görkəmli və tarixi bir yerdir. Çox sağ olun cənab. Bizim o məzarlıqda bax ağac görüşür burdan. O ağacın altında Mir Mehdi Xəzani dəfn olunub. O qəbristanlıq. Azərbaycan Qarabağ namələrinin müəlliflərinin ilki. Cənab prezident biz bir təxminən 2 ay bundan əvvəl orada olduq. Bizim dədə baba qəbrlərimizdən heç nə qalmayıbdır. Daşların hamısını götürüb aparıblar. Çətin tapıldı ki, Mir Mehdi Xəzaninin şükür Allah ki o məzarı hələ ki qalıb.
bu bölgelerde Cənab Bəyim, Qafqazın dəyərli suya malik olan bulaqlar. Bəlkə. Burada yəqin ki sonra istehsalat sahələri də yaranacaq. Bəli, su istehsalı. Təmiz. Tarixi binalar hamısı konservasiya olunacaq, bərpa olunacaq. Və yol da çəkilir. Hava limanı da var. Gözəl yollar. Burada turizm yerləri, sonra sanatoriyalar. Cənnət kimi bir yer olacaq. Görəcəklər ki, torpaq sahibin əlində olanda cənnətə dönür. Çox-çox bura insanlar gələcək. Bu elə belə kənd deyil. Buradan çıxan adamlar çox. Buranın əhalisi 4800 nəfər olub. Buranın əhalisi işğala qədər. Bir bəlkə də deyim sizə, bir üç o qədər də xaricə buradan. Burada cəmat çox savadlı olur. Savadlı insanlar olur. Savadlı insanlar gedir. Mədəni mərkəz olur. Bəli, bəli. Adi kənd deyil. Buranın tutu uşaq tut adlanır. Bunun çox unikal, malicəvi effekti var bu tutun. Bilək ki, bu bölgənin hansısa xüsusi bir belə təbii, necə də gözəlliyi və belə saflığı. Məsəl üçün, yəqin ki, görmüşsünüz də, Kəlbəcərdə iki pətək bal bağışlanlar mənə. Belə bir ki, çiçək qoxusu bir, çiçək qoxusu, unikal bir təbii, necə deyək, bərəkət var. Suyudur, havadır. Biz fəxr eləyirdik ki, bizim prezidentimiz ensiklopedik məlumata malikdir. Biz fəxr edirik ki, xarici jurnalistlərdən onların öz dilində, ana dilində onlarda da. Mənim anam rəhmətli Heydər Əliyev çıxış edirdi, Allah ona qəni-qəni rəhmət edirdi. Çünki o vaxt deyil ki, bu çox sabahdır, həm yaraşıqlı. İndi mən inandırım sizi, sizin o çıxışlarınız, sizin duruşunuz, o əliniz, o qəhrəman cüssəniz. Millətə ümit verir, yaşadır. Sağ olun. Tez-tez görüşəcəyik burada. Tədbirlər çox olacaq, açılışlar çox olacaq. İnşallah. Görüşəcəyik. Sağ olun. Sağ olun. Sağ olun.